Bakıdan Gəncəyə və əks istiqamətdə qatarla gedib gəlmək istəyənlər bugündən istəklərinə çatıblar. Paytaxtla Nizami yurdu arasında pandemiya ilə əlaqədar 2 ildir fəaliyyəti dayandırılan sürət qatarı yenidən xəttə buraxılıb. Səhər saat 8-də Bakı stansiyasından yola düşən qatar təxminən 4 saatə yaxın yolda olduqdan sonra mənzil başına çatıb. 367 oturacaq yer mövcud olan 2 mərtəbəli elektrik qatarında bir istiqamət üzrə gediş haqqı standart yerlər üçün 20 manat, biznes yerlər üçün isə 33 manat səviyyəsində təyin olub. Qidalanma xidməti göstərilməyən qatar bugün saat 18-də Gəncədən yola düşəcək və saat 21:35-də Bakıda olacaq. Uzun sürən fasilədən sonra qatardan istifadə edənlər vaxta qənaət və rahatlıq baxımından razılıq ifadə ediblər. Bu həm təhlükəsizdir, həm də ki, insanların daha rahat şəhərlər arası getməsinə uyğun bir nəqliyyat növüdür. Az da olsa pasajirin qismən azlığı hiss olunur, ancaq yəqin ki, onlar da geçsə yerinə düşəcək.